Dağların zirvəsində yerləşən Lerik rayonu, bu rayonun valehedici mənzərəsi, saf təbiəti, bəzilərinin şəxsi qazanc mənbəyinə çevrilib. Bu rayon illərdir ki, olmayan avtovağzalı, itkin düşmüş bazarı, zibillikləri, işbazların maddi qazanc yeri, Allah verən ruzinin itib batmış məkanı, gözdən pərdə asan inkişafı ilə göz oxşayır. Bura Lerikin bərbəzəkli rayona qədəm qoyanların diqqətini yayındırmaq üçün xüsusi diqqət yönələn yeridir. Kölgədə qalan isə insanların məskunlaşdığı məkanlardır. İki gün Lerikdə olduğumuz müddətdə nələri gördük? Diqqətlə baxın, bura Lerik rayonunun Cəngəmiran kəndidir. Bu, şəhid ailəsinin yaşayış yeridir. Yerdə uzanan isə şəhid anasıdır. Şəhid ailəsi bizə nələr danışdı? İcra nümayəndəsi şəhid ailəsinin söylədiklərinə necə reaksiya verdi? Daha sonra yolumuz Şinəband, Oran və Nuravut kəndlərinə doğrudur. Azərbaycan Prezidenti İlham Əliyev cənablarının bu üç kəndin yollarının əsaslı təmir olunması üçün ayırdığı külli miqdarda vəsait hesabına çəkilən yolların göz oxşayan mənzərəsi. Diqqətlə baxın, çəkilən yollar standartlara uyğundurmu? Ayrılan vəsait bu yollara sərf olunubmu? Hansı kəndin yollarına daha fərqli münasibət göstərilib? Bu münasibətin açıq səbəbləri, Oran kəndində inşa edilməkdə olan 3 mərtəbəli orta məktəbdə son durum, Lerik rayonunda təmirə bağlanan internat məktəbində gördüklərimiz, Lerik sakinlərinin kameramıza danışdıqları, Lerikdə sahibkarlara qarşı münasibət, rayon rəhbərliyinin gördüklərimizə münasibəti, bütün bunlar həftənin bazar günü saat 21:00-da Ümid TV Azərbaycan kanalının canlı efirində Lerik rayonunda gördüklərimizin siz də şahid olacaqsınız. Bizi izləməkdə davam edin.